Özbəkistandan qəhrəmanlığın izi ilə Beynəlxalq Mətbuat Mərkəzində ictimaiyyətə təqdim edilən yeni ekran əsəri məhz belə adlanır. Sənədli film çətin və şərəfli döyüş yolu keçmiş İbad Hüseynova həsr olunub. Özbəkistanlı tarixçi publisist Şöhrət Salamov Barlas qəhrəmanın izi ilə Azərbaycana gəlməsində əsas məqsədi həm də Qarabağ həqiqətlərini dünyaya çatdırmaqdır. Çətin və şərəfli döyüş yolu keçmiş İbad Hüseynovla görüş isə onu bu filmi çəkməyə həvəsləndirib. Azərbaycan xalqı 20 bindən çox şəhid vermiş və minlərcə, yüz binlərcə adamlar qazi olmuş bir xalqdır. Əlbəttə ki, biz çox istəyirik ki, Azərbaycan xalqının bu Qarabağ faciəsindəki çəkdikləri, gördükləri bunu dünya bilməsi lazım və İbad Hüseynli obrazı ilə biz Azərbaycanda, Qarabağda olan faciələr haqqında bir geniş məlumat vermək istədik. Bəncə, yəni, bu filmi görənlər özləri anlarlar bunu. Filmdə sıravi əsker haqqında bəhs olunmur. Mən özüm öz gözlərimlə onun əskərlərini və şücaətini görmüşəm. Hərbi jurnalist kimi cəbhə bölgəsində olarkən Azərbaycan əskərlərinin o dövrdə çətin vəziyyətdə necə qəhrəmancasına döyüşdüyünün şahidiyəm. Film faktlarla zəngindir. Özbəkistandan qəhrəmanlığın izi ilə adlı sənədli ekran işində müsahibələrə də yer verilib. Filmdə Qarabağ veteranı İbad Hüseynov keçdiyi döyüş yolundan danışır. Azərbaycan televiziyasının, Azərbaycanın Özbəkistandakı səfirliyinin dəstəyi ilə ekranlaşdırılan sənədli filmin gələcəkdə digər dillərə tərcümə olunaraq geniş auditoriyaya təqdim olunması nəzərdə tutulur. Bəhruz Niftəliyev, Atababa Vəliyev, Mədəniyyət Xəbərləri. Azərbaycan və İsveç